Allah şəhidlərə rəhmət eləsin, qazilərə can sağlığı versin. Dövlətimizi də qorusun. Şəhidə nətər hörmət qoyuldusa, şahidinə də elə hörmət qoyuldu. O qaydada da getdi. Rayon rəhbərliyinə, qazilərə Allah can sağlığı versin. Rayonun da rəhbərliyindən Akstafa rayonu. Hörmət də, hər şey qaydasında, hər şey. Nətər ki şəhidimiz götürülübsə, şahidi də o qaydada da götürüldü. Allah can sağlığı versin, Allah köməkləri olsun. Yəni nətər lazım idisə o qaydada da yola saldılar. Allah bu cəmaatdan, nə bilim bu rayonun cəmaatından, rəhbərliyindən, dövlətimizdən Allah can sağlığı versin, Allah köməkləri olsun. Allah onlardan razı Yəni olsun. razı qaldıq. Razı qaldıq, hə. Allah Nətər lazımdır. Bütün şəhidlərimizə rəhmət Hə, eləsin, qazilərimizə də şəhid nətər rəhmət eləsin. götürüldüsə, şahidi də o qaydada götürüldü. Düzdür, şəhidin orada canın qoyur, biri beynin qoyur, biri qolun qoyur, elə bil onların zamınıdır. Hərəsi bir yerin qoyub orada gəlib. Bu da beynin qoyub orada gəlmişdi. İndi o da bir Allah rəhmət eləsin. hə, Allah sizdən razı olsun. Nətər lazımdır rayon rəhbərliyi götürdü. Allah bu qazilərin də can sağlığı versin. Qazilər də çox köməklik elədi. Qazilər birləşdi. Çox. Nətər lazımdır da yəni. Allah onlardan razı olsun. Buradan İcra başçısına da deyərəm ki, razı qaldıq. Allah ondan razı olsun. Nətər lazımdır o qaydada. Şəhidi nətər götürdüsə, şahidini də o qaydada götürdü. O qaydada da hörmət olundu. Çox sağ olsun. Sağ olun. Qarabağ əllərinin Qayğı İctimai Birliyinin Ağstafa filialının sədri Ceyhun Əliyev. buyurun Ceyhun müəllim. Allah rəhmət eləsin bütün şəhidlərimizə. Kənan da şəhidimizdir. Bütün məlum səbəblərə görə bu səbəblər bir neçə şəhidlər, qazilərimizin başına gəlir və xəstəlik aldıqları travmadan belə bir şeylərə cəhd edirlər. Mən bütün qaziləri bu işlərdən kənar durmağa çağırıram və Kənan balamızın da bu günləri üç mərasimində göz qabağındadır. Necə şəhidlərimizi dəfn eləmişik, elə də dəfn elədik. Mən də bir birlik sədri olaraq cənab Seymur Oruzovdan çox razıyam. Allah xalqımıza versin, Akstafamıza versin. Bütün Akstafa xalqı buradaydı, bütün qazilər burada. Gələn qazilərimizə təşəkkür edirəm. Şəhid ailələri buradaydı. Hamısına təşəkkür edirəm ki, şəhidimizi urvatlı dəfn elədik. Bir qazi olaraq qazi yoldaşlarınıza, silah yoldaşlarınıza nə demək istəyərdiniz? Mənim oğlum da qazidir. Oğlunuz da qazi. Mən bu işlərdən uzaq durmağa çağırıram. Ona görə özlərinə qəsd eləməklərinə, özlərinə qəsd eləməklərindən uzaq çağırıram. Olmasınlar. Bu həqiqətən dərddir, valideyn üçün dərddir. Allah bir daha şəhidlərimizə rəhmət eləsin. Siz özünüzü xeyir. Mən də qazıyam Kərim Atırman. Atın müəllim. Allah qazimizə rəhmət eləsin, cəmi şəhidlərimizin ruhu şad olsun. Siz də əziyyət çəkib gəlibsiniz, sağ olun. Borcumuzdur. Başa düşmək lazımdır. Bu qazilər bu elə belə bu olmur. Vallahi bu xəstədir, kontuziyadır, şizofreniyadır. Başa düşmək. Sağ ol. Deməli, baxmayaraq ki, Aşırov Kənan aprel döyüşlərinin qazisi olduğu halda ikinci səfər 44 günlük vətən savaşında iştirak edibdi. Onun məndə canlı videosu da var, onun yəni fakt sübutlu Məşdağada yatması da var Kənanın. Aprel döyüşlərində yaralanmışdı Ağdam rayonunda. Yaralı vəziyyətdə Məşdağada yatıb, yatandan sonra bu 44 günlük savaşa da təzədən qatılıbdı. Qazi olduğu halda təzədən o döyüşlərə də qatılıb. Yenə könüllü qoş. Könüllü də gedib hə. Gedib vətənində qoruyub. Yəni qazi olduğu halda ikinci səfər ora gedib. Yaralı. Vətən uğrunda Hə. canını fəda edir. Fəda etdi hə. Yəni bu qaydada.